Xocalıya gedirəm mən. Buna mənim əsasım var. Xocalda illər boyu alınmayan, alınacaq qisasım var. Buna görə soruşma gəl gözümdən axan yaşları. Buna görə soruşma heç saçımdakı ağ dənləri, alnımdakı qırışları. Soruşma gəl qəlbimdəki, fikrimdəki dərdimi sən, zərrə qədər azalmaz heç bu dərdimi min yerə də kəsib bölsən. Xocalıdır qəlbimdəki heç sönməyin yanan alov, o illərdir erməni tək düşmənində qalıb gürov. Xocalıdır qəlbimdəki sağalmayan dərin yaram, xocalsız mən şikəstəm, sağalmaram. Xocalda cəhənnəmə sığmayan bir kabusum var, dəryalarda yüz yusan da yuyulmayan, silinməyən ləkələnmiş namusum var. Eşdirəm anaların, gəlinlərin, bacıların, körpələrin fəryadını. Eşdirəm oğlu ölmüş anaların, əl ölmüş gəlinlərin kəşdikləri nalələri, qundağında anasını, atasını, gözləri ilə axtaran o körpələrin ahını. Xocalda körpələri süngülərə taxılaraq ölən gördüm. Diri-diri insanları batallığa gömən gördüm. Mən gördüm bu cəhənnəmi şeytanları, alovları, tük qanı ilə doldurulmuş dəryaları. Hamı görür, hamı susur, heç olmasa sən susma gəl. Nə susursan ey yaradan, hanı sənin öyə-öyə yaratdığın baki insan. O iblislər, o şeytanlar Xocalda aldı canlar, haqsız yerə Xocalda axdı qanlar. Ey yaradan, bu utancla yaşatma gəl, öldür məni. İnsan kimi yaşamaq utanıram, lal qayaya döndür məni. Yaşatırsan qisas üçün yaşat məni, cəhənnəmin alovuna döndər məni. Sonra isə Xocalda cəhənnəmin vulkanından düşmənsə lağım kimi boşat məni. Xocalda alınacaq qisasımı alım gərək, Xocalda düşmənimin ürəyini əllərimlə paralayım, yarım gərək. Məhşər günü gec olacaq, səbrim yetməz həmin günə, inanmıram, qəlbimdəki nifrət odu, tez alışıb tez də sönər. Nə durmusan mənim xalqım, Xocalıya gedirəm mən, Xocalıdır mənim anam, sənin anan, Xocalını öz anam tək bilirəm mən. Xocalda namusum var, qeyrətim var, Xocalda keçmişim var, tarixim var, öldürülüb torpaq altı gömülən bir millətim var. Bəsdir baxdı şəkillərdə Xocalıya, bəsdir daha qulaq asıq mahnılarda, şeirlərdə Xocalıya. Cihad dedim, kürəyimi söykərək öz xalqıma, güvənirəm, öz kəndimə, şəhərlimə, əskərimə, silahıma, sursadıma, öz tanqıma. Bəs sustun, deyəcəksən lal olmusan, qisas, qisas deyə danış, gəl döyüşək Xocalda nə durmusan. Qisas deyib, Allah deyib hücum etsən, düşmən üstə sən qələbə çalacaqsan. Qələbədən qələbəyə apar məni, qələbəni mən cahana deyim deyə, bir şahin də uçmaq üçün mən göylərə, yer üzündən qopar məni, mənimlə ol. Əlimdən tut mənim xalqım, Xocalıya gedirəm mən, Xocalıdır mənim haqqım, Xocalda qələbədir mənim.